Oktyabrın 25-də Azərbaycan Prezidenti İlham Əliyev Moskva Dövlət Beynəlxalq Münasibətlər İnstitutunun rektoru Anatoliy Tarkunovla görüşüb. Görüşdə 6-cı Bakı Beynəlxalq Humanitar Forumunun əhəmiyyəti vurğulandı. Bu tədbirin beynəlxalq əməkdaşlığa mühüm töhfə verdiyi qeyd edildi. Prezident İlham Əliyev Anatoliy Tarkunovun forumda iştirakından məmnunluğunu bildirdi. Rektor Anatoliy Tarkunov forumun dünyada humanitar əlaqələrin inkişafına töhfəsini vurğulayaraq ölkəmizə xoş duyğularla gəldiyini və bu mötəbər tədbirdə iştirak etdiyini dedi.